Məsələn, təhsil sahəsində son vaxtlar tutaq ki, ən qabarıq olan videolar yayılır, biabırçılıqlar artır. Yəqin izləyirsiniz onları. Sanki gözlər baxır. Siz onu da nazirin üstünə yıxmaq istəyirsiniz? Yox, kimin üzərinə yıxır? Ya bullying falan uşaqların arasında bir şey olur. Yox, bullying də var. Dünyanın hər yerində bütün zamanlarda ötdü məktəbdən kənarda olanda onun nazirə daxili yoxdur. Keçilməyən dərslər, döyülən məktəbdə uşaqlar, əxlaqsız videolar məktəbdə yayılır və s. Əxlaqsız video, döyülən uşaqlar o uşaqların arasında olan problemlərdir. Sadəcə o indiki sosial şəbəkələr müsabit vaxtı da var idi da. Bu qədər sadəcə yox, çıxmırdı. Emin Əmrullayev belə müdafiə eləmir, təhsil sahəsində. Erkin Bəy. Emin Əmrullayev, yox, bir dəqiqə, siz ünvanı dəyişməyin. Mən sizə deyirəm yox, amma yəni uşaqlar arasında, hə, nəzarət olmalıdır, məktəb funksiyasını yerinə yetir. Məktəb. O zaman məktəbdir də günahkar. Yox, axı siz səbəbi, siz günahkar axtarırsınız. Səbəb axtarmaq lazımdır. Günahkar axtarışına çıxanda, sən gec-tez o günahkarı nəinki tapmırsan, sən kimisə üstünə o günahı atırsan. Günahkar tapmağa nə var ki? Təhsil Nazirliyi. Dəyiş yenə eyni şey olacaq. Bundan əvvəl ki problemlər yox idi. Məktəb repetitor problemi olsun, dərsə gəlməmək. Əvvəlki nazirlərdə yox idi. Bunu gətirdilər ki, düzəltsin, dəyişsin. Əvvəlkilər də düzəldə bilmirsə, bu da düzəldə bilməyəcək. Çünki təhsil sistemi təməldən yanlış qurulub. Və Təhsil Naziri öz müəllimlərini nəzarət edə bilmir. Çünki müəllimlər cəlb olunub seçki prosesinə. Seçkilər necə keçirilir? Bunu bilirik. Bu sosial kontraktdır da. Müəllim deyir ki, sən istəyirsən ki, mən qutudan falan kəsi çıxarım. Onda mən də öz işimi görəcəm. Rüşvətimi də alacağam, dərsimi də deməyəcəm, repetitor. Sən deyə bilmirsən ona, nazir nə deyə bilər ki onu? Asılı da ondan, gözü kölgədir onun qarşısında. Bu nazir özü, biz bütün problemin halqalarını görmək lazım. Ona görə deyirəm ki, günahkar axtarmayın, səbəb axtarın. Səbəbi tapandan sonra, yalnız ondan sonra sən islahat və yaxud sarı eləb. Yox, filan kəs gün, nə qədər ki nazir dəyişmək olar. Günahkar, yenə bəz jurnalist, mən hüquqşünas olduğum üçün bəlkə o mənə üçün daha aydın görünür. Hətta istintak başlayanda belə günahkar axtarışına çıxmırlar. Cinayətin o səbəbini axtarırlar ki. Təbii, motivi. Çünki cinayət işi başlanında çox zaman cinayəti törədən heç bilinmir. Kimsə ola bilsin, kimisə ola bilsin, ilk mərhələdə şübhəli bilinən şəxs kimi. Təbii. Şübhəli bilin. Halbuki o şübhə doğru olmaya da bilin. Amma cinayət var. Sən onu araşdırmazsan. Sən cinayət araşdıranda günahkar axtarışına çıxmırsan. O cür cinayət açılmır.